Mən Orucova Xəyalə, Nərmanov rayon sakiniyəm. Himayəmdə bir uşaqdır, sağlamlıq imkanları məhduddur. Oğlum 65% yanmışdı və yanandan sonra sol ayağı zədələndi, hal-hazırda şişdi və yeniyetməli əlaqədar fobiyaları yarandı. Tənhə anayam və qanunla elektron qaydada Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə sosial yardımla əlaqədar müraciət etdim, ancaq imtina cavabı gəldi və imtinanın səbəbi işıq pulunun yüksək olduğu göstərilir. 68 manat işıq pulu, hansı ki, mənim evimdə bir çox elektrik əşyaları belə yoxdur. Bizim işıq xəttimizə qoşulma olmuşdu. Qoşulma nəticəsində də evimdə soyuducum yandı. Və gecə xəstə uşağımı evdən belə zəng eləyə bilmədim Nərmanov işıq idarəsinə. 16-cı polis bölməyə yaxınlaşır, növbətçi hissədən telefonla Nərmanov işıq idarəsinə zəng elədim. Və həmən günü iki nəfər işıq idarəsinə nümayəndə gəldi. Bütün hər yeri o hiss olunurdu ki, cığıyı götürüb və dedim ki, gəlin içəriyə baxın, xaladilnik bütün qapqara qaralıb. İçəri belə girmədilər. Sizə ilə gəlir bu cür formada deyib çıxıb getdilər. Çox laqeyd münasibət göstərərək çıxıb getdilər və mən səhərsi günü yenidən Nərmanov işıq idarəsinə getdim. Nərmanov işıq idarəsindən rəsmi cavab istədim. O rəsmi cavabı belə vermədilər Nərmanov işıq idarəsi. Daha sonra sosial fonda yaxınlaşdım. Həmən sosial fondda da Mirzə Nəbiyev məndən o sosial yardım almam üçün 2000 manat pul tələb elədi və mən bunu sübut eləyə bilərəm, sübutlarım var. Daha sonra... Sübutunuz nədən ibarətdir? Sübut WhatsApp yazıları var, mən bunu sübut eləyə bilərəm. Yəni, sübutsuz heç kim deyə bilməz. Amma mənim əlimdə yetərincə sübutlar var ki, Mirzə Nəbiyev məndən 2000 manat pul istəyir. O pulu niyə istəyirdi sizdən? İki, sosial yardım düzəldim sənə və yaxud sosial yardım düşmür, mən sənin özünə pensiya düzəldim, nağd get Kapital Bankdan al. Bu cür formada. Daha sonra Nərmanov desinfesinə yaxınlaşdım. Anaya verilən 50 manat pul uşağa baxdığına görə, hətta o 50 manat pulu belə neçə aydır mən ala bilmirəm. Nərmanov desinfeyinin rəhbəri və Rizvanə xanım mənə dedilər ki, sosial uşağın əlilli pensiyasında kəsəcək ki, sənə sosial yardım vermək məcburiyyətində qalmıyor. Bu kimi haqsızlıqlardan yorulmuşam. Mən özüm xəstə uşağa baxıram. Bugün belə uşaqlara, sağlamlıq imkanları məhdud uşaqlara dövlətimiz, Mehriban xanım, Leyla xanım qayğı göstərir. Ancaq mən tam əksini görürəm. Dövlət müəssisələri məni incidir. Bununla bağlı kiməsə müraciət eləmişsin? Bununla bağlı dəfələrlə telegram göndərmişəm. Baxın, göndərdiyim telegramlarım dəfələrlə telegram göndərmişəm. Ancaq telegramlar gedib yuxarıya çatmır. Və digər tərəfdən o mövzuya toxunmaq istəyirəm ki, yay aylarında belə uşaqların dincəlməyə daha çox ehtiyacı var. Ancaq Gənclər və İdman Nazirliyində İndir adlı xanım, səhv etmirəmsə, şöbə müdürüdür. Mən 4 dəfə Gənclər İdman Nazirliyində oldum. Mənə deyir ki, oğlunu saxlaya bilmirsən, get ver Mehriban xanım saxlasın, necə ki, Əminəni saxlayır. Və mən yenidən xahiş elədim ki, mənim uşağım yay aylarında özünə qapanır, evdə olur və mən ona baxa bilmirəm, onun yanandan sonra yarandığı fobiyalar nə qədər. Ancaq buna məhəl qoymadılar. Məli, Gənclər və İdman Nazirliyinə gedib İntiqam Babayevin qəbul gününü xahiş etdim, ancaq qəbul gününün olmadığını dedilər. Hətta Nərmin və onun köməkçisi Vüsalə adlı xanım İçəridən bir nəfər nümayəndə oğlan çağırdı, tanımadığım bir şəxsi, məni 18-ci polis bölməsi ilə hədələdi. Və mən 18-ci polis bölməsinə özüm müraciət etdim, hətta orada deməli, rəis mavini Hafiz müəllim mənə dedi ki,
məni də, rəisimi də narahat etmə. Və bu təqdirdə biz nə etməliyik? Mən bugün xəstə uşaqla əziyyət çəkirəm. Başqa bir gəlirim yox, uşağa görə işləyə bilmirəm. Və bugün üzümü cənab prezidentimiz sizə tutub deyirəm, köməksiz ana olaraq xahiş edirəm. Xəstə oğlumu nəzərə alıb sosial yardım verilməsində və uşaq düşərgəsində, şuvalanda yerləşən uşaq düşərgəsində oğlumun dincəlməsi üçün köməkli edəsiniz. Həmən düşərgədə dincəlmək mənim oğlumun xəstəliyinə də müsbət təsir göstərir. O, orada yaxşı mənada cəmiyyət içində. Belə uşaqlar, belə uşaqların bəzən nə ananın, nə atanın gücü yetmir, nə də pulun. Dövlətin qayğısına, dəstəyinə ehtiyac duyurlar.